Salam, hər vaxtınız xeyir olsun, hörmətli və dəyərli müştərilərimiz. Sizləri yenidən bina açılıq massivindən salamlayıram. Bugün sizlər üçün çox ideal və möhtəşəm tikilişə sahib olan bir evin təqdimatına gəlmişəm. Evimiz 3 sotda, 4 otaqdan ibarətdir. Çox yüksək keyfiyyətlə və bahalı materiallarla təmir olunub. Ev bina açılıqda Oba Marketlə üzbəyiz, dolu və yaşayışlı bir məhəllədə yerləşir. Bütün hər tərəfi yaşayışdır. Darvazanın çöl, sağ və sol hissələri təbii ağdaşlılarla, tarsovka ilə təmir olunub, bahalı darvaza qoyulub. Keçək içəri həyətə təqdimata. Bu evin çöl görünüşüdür. Həyət 3 sotdur. Tam ətdaşlar döşənilib. Çox möhtəşəm görünüşü var, hörmətli izləyicilər. Girən kimi sağ tərəfdə söhbətgah, pisetka hissəmiz yerləşir. Gözəl dekorativ güllər, təbii güllərdən açılıb və dipçələrdə yerdə də belə qoyulub güllərimiz. Həyətdə sağda girən kimi, üzr istəyirəm, solda sanuzel qovşağı yerləşir. Çöl üçün üstündə su çəni. Artezian su quyusu var. Sol tərəfdə belə təbii güllər əkilib, dekorativ ağaclar. Eyni qayda sağ tərəfdə də həmçinin. Bax, burada da göründüyü kimi belə gözəl yaşıllıqlar, güllər və ağaclar əkilib. Evin hər tərəfindən gəzmək məsafəsi var. Arxada metr yarıma çox yeri var. Əlavə əl damı və nəsə sklad kimi bir şey tikmək olar. Məsafəsi çoxdur. Ev kürsülüdür. Zirzəmisi qazılıb. Video uzun olmasın deyə çəkmirəm. Padval boy verəcək qədər hündürdür. Zaborun alt hissələri və evin alt hissələri təbii ağlaşlarla, ağlaydaşlarla təmir olunub, döşənilib. Keçək içəri təqdimata. Pilləkən isə də eyni qayda təbii ağlaşlarla təmir olunub. Kom hissəmiz burada yerləşir. Qazına kimi çəkilib. Keçək içəri. Girən kimi belə bir böyük uzun koridor bizi qarşılayır. Yer laminatdır. Aboylar, kətan aboylardır. Spotlarımıza bağlı dekorativ spotlardır. Sağ tərəfdə mətbəximiz yerləşir. Çox gözəl və möhtəşəm təmir olunub. Buradan sizə çölün mənzərəsini göstərdim. Həyətin görünüşü. Sol tərəfdə böyük 30 kvadratlıq bir qonaq otağı, çox qəşəng aboy, zövqlü aboylarla, bahalı spotlarla təmir olunub. Kondisioner üçün yer qoyulub. Birinci detski yataq otağı sağ tərəfdə yerləşir. İkinci böyük spanli, haradasa bir 15-16 kvadrat var. Digər yataq otağı, burada işıq yanmadığı üçün görüntü qaranlıq olacaq, eyni ölçüdədir. Və koridorun sonunda sanitar qovşağımız yerləşir. Sanitar qovşağı var, podvesnoy tavan hissəmiz. Qəşək gözəl kafel vurulub, duş kabin üçün yer qoyulub, super təmir olunub. Hörmətli izləyicilər, dəyərli dostlarımız, evin ilkin start qiyməti 89 min manatdır. Real alıcı yenidə indirim olunacaq, təcili satılır. 4 otaqlı evim olsun, geniş həyəti olsun deyə müştərilərimiz bizimlə əlaqə saxlayın. Bu qiymət son deyil, yenə də real alıcıya çox şok endirim olmayacaq. Çox sağ olun, kanalımıza abunə olmağı unutmayın.